Hazırda tədarik olunan bala may balı deyilir. Bu əsasən akasiya çiçəyindən alınan baldır. Ümumilikdə isə mövsüm ərzində 2 və ya 3 dəfə bal süzüm aparılır. Hər süzümdə də fərqli çiçəklərdən alınan bal tədarik edilir. Bu il bizim may balının süzümü keçən ilə nisbətən biraz gecikibdir. O da yağışlıların yağması, havanın qeyri-sabit keçməsi ilə əlaqədardır. Keçən ilkinə nisbətən yəni məhsulumuz aşağı olubdur. Keçən il daha yüksək idi. Bu il havaların yağışlı keçməsi ilə arıçılıqda məhsuldarlığa mənfi təsir göstərib və məhsuldarlıq əvvəlki illərə nisbətən xeyli aşağı düşüb. Belə ki, əvvəlki illər bu mövsümdə hər ara ailəsindən ortalama 15 kg məhsul almaq mümkün olurdusa, bu il isə cəmi hər ara ailəsindən 8 kg məhsul almaq mümkün olub. May balı adlandırılan ilk süzümdə məhsuldarlıq aşağı olsa da bu arıçıları ruhdan salmır. Onlar növbəti süzümə hazırlaşırlar. Ümid edirlər ki, növbəti bal süzümündə gözləntilər artıqlaması ilə qarşılanacaq. Düzdür, bu hələ birinci süzümdür. Bizim hələ deyək ki, dağda artıq cökə çıxan açılma mövsümü başlayıb. Təsərrüfatlar dağa köçür və dağda ola bilsin biz 15-20 kg da məhsul əldə edə bilərik. Bal süzümü adətən qohum, ailə üzvləri, bəzən isə arıçı dostlar arasında təşkil edən iməcliklə həyata keçirilir. Lakin müasir texnologiya artıq arıçıların da köməyinə çatıb. Artıq bal süzümündə əl əməyindən daha az istifadə olunur. Gördüyünüz bu cür müasir avadanlıqlar vasitəsilə eyni anda 80 adet çərçivədən 30 dəqiqə ərzində 150 kg məhsul almaq mümkün olur. Arıçıların bir gözləntisi də qiymətlərlə əlaqəlidir. Düşünürlər ki, məhsuldarlığın aşağı olması qiymətlərə təsir göstərəcək və məhsullarını daha yüksək qiymətə sata biləcəklər. Əlbəttə ki, bu məhsuldarlığın az olması bu illərin qiymətin artımı da gözlənilir. Deyək ki, biz 1 kilogram balı belə deyək ki, 20 manat, 25 manat satılırsa, ola bilsin bu illərin 30 manata qiymət ola bilir. Bu da qiymətə istərsəmə təsirin göstəricisidir. Qeyd edək ki, arıçılar əldə etdikləri məhsulu yerli bazarlara çıxarırlar. Həmçinin bal yarmarkalarında satırlar. Nigar Davudova, Vüqar Mirzəyev, Cavid İsmayıl, Nuray Mustafa, ATV Xəbər.